Respublikanın narkoloji dispanserində baş verən yanğın nəticəsində burada müalicə alan 55 nəfərdən 25-i həlak oldu. 30 nəfər isə xilas edildi. Mərkəzin direktoru başda olmaqla bir neçə işçi və yanğını törətməkdə təqsirli bilinən Məhəmməd Məmmədovla birlikdə 6 nəfər həbs olundu. Hazırda təqsirləndirilənlərin məhkəmə prosesi davam edir. Aprelin 11-i Azərbaycanda ilk dəfə növbədən kənar prezident seçkiləri keçirildi. Əsas müxalifət qüvvələrinin boykot etdiyi seçkidə İlham Əliyev qalib gəldi. O növbəti 7 il ərzində Azərbaycana rəhbərlik edəcək. 15 ildən sonra ilk dəfə Azərbaycanda baş nazir dəyişdi. İlham Əliyevin təklifi və parlamentin təsdiqi ilə prezidentin xarici siyasət məsələləri üzrə köməkçisi Novruz Məmmədov yeni baş nazir oldu. Avropa Şurası Parlament Assambleyası aprelin 26-sında Azərbaycanla bağlı korrupsiya hesabatını qəbul etdi. Qurumun bir neçə üzvünün Azərbaycanla münasibətdə korrupsiya hallarına yol verməsi ilə bağlı iddiaların olduğu hesabatın lehinə 123 səs verildi. Sənəd Avropa Şurasının 10 ay davam edən istintaqının nəticəsi kimi hazırlanıb. Hesabatda deyilir ki, Aşmanın bəzi deputatları Azərbaycandan xalça, bahalı zinət əşyaları, suvenirlər alıb. Onların arasında hətta seks xidməti təklif olunanlar da var. Azərbaycanın xalq artisti Fuad Poladov 69 yaşında vəfat etdi. Aktyor uzun müddət idi ki, xərçəng xəstəliyindən əziyyət çəkirdi. Bakıda və Azərbaycanın əksər rayonlarında elektrik enerjisinin verilməsi dayandırıldı. Fövqəladə Hallar Nazirliyindən açıqlandı ki, Mingəçevir istilik elektrik stansiyasının 6-cı blokunda yanğın baş verib. Hadisənin ilkin səbəbi həddindən artıq yüklənmə olduğu deyildi və İlham Əliyev vəziyyəti nəzarətinə götürdüyünü bəyan etdi. Elektrik enerjisinin verilişinin dayanıqlı olmaması əsas gətirilərək Bakı metropolitinin də fəaliyyəti dayandırıldı. Qatarlar tuneldə qaldığından sərnişinlər vaqonlardan çıxarıldı və stansiyaya qədər yolu tunellə piyada getməli oldular. Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyev və onun mühafizəçisi silahlı hücuma məruz qaldı. Ona atəş açan Yunis Səfərov saxlanıldı. Faktla bağlı cinayət işi açılıb. Avqustun 28-i isə prezidentin sərəncamı ilə Elmar Vəliyev Gəncənin icra başçısı vəzifəsindən azad edildi. Azərbaycanın tanınmış reperi Anar Nağılbaz uzun müddət davam edən stresdən öldü. Avqustun 12-sində Qazaxıstanın Aktau şəhərində Xəzəryanın dövlətlərinin dövlət başçılarının 5-ci zirvə toplantısında Xəzər dənizinin hüquqi statusunu müəyyən edən konvensiya imzalandı. Xəzərin sahilyanı dövlətlər arasında ortaq istifadəsi ilə bağlı müzakirələr hələ 18-ci əsrdən başlasa da yalnız 2018-ci ildə yekunlaşdı. Real partiyasının 5 il yarımda həbsdə olan sədri İlqar Məmmədov azadlığa buraxıldı. Avqustun 13-ü Şəki Apellyasiya Məhkəməsi onun azad edilməsi barədə hökm çıxartdı. İlqar Məmmədov 2013-cü ildə İsmailıda baş verən kütləvi ixtişaşların təşkilində ittiham edilirdi. Azərbaycanın ən böyük media holdinglərindən biri olan APA Holding fəaliyyətini dayandırdı. Buna səbəb kimi İlham Əliyevin çıxışının APA AS saytında dərci zamanı səhvə yol verilməsi göstərilirdi. Prezident nitqində Ermənistanı sarsıdacaq dediyi halda saytda bu ifadə diz çökdürəcəyi kimi yazılıb. Konstitusiya Məhkəməsi dollarla götürülən kreditləri manatın fevralın 21-dəki devalvasiyasından sonra hansı kursla ödənilməsi ilə bağlı bankların xeyrinə qərar çıxartdı. Qərara əsasən dollarla kredit götürənlər borclarını yeni məzənnəyə uyğun olaraq qaytarmalıdırlar. Dünyaca məşhur robot Sofia Azərbaycana gəldi. Oktyabrın 22-sində Prezident İlham Əliyevlə İmişlidə görüşən robotun elə həmin gün həm də Cenevrədə olduğu, İmişlidəkinin saxta robot olduğu iddia edildi. Məsələ ilə bağlı nə yerli təşkilatçılar, nə də robotun istehsalçısı Hanson Robotics açıqlama vermədi. Prezident İlham Əliyev aprelin 19-unda 1997-ci ilin avqustuna qədər şəhid olanların vərəsələrinə 11 min manat birdəfəli ödənişin verilməsi ilə bağlı fərman imzaladı. Oktyabr ayında həmin fərmanın icrasına başlanıldı. Bu vaxtdan etibarən isə bu ödəniş ala bilməyən şəhid ailələri mütəmadi olaraq aksiya keçirməyə başladı. Ailələr dövlət məmurlarının onlara həmin ödənişi artıq 90-cı illərdə aldığını, buna görə də pul verilə bilməyəcəyindən şikayətləndilər. Bəzi vərəsələrə isə pulun verilməməsinin səbəbi kimi arxivin yandığı əsas gətirildi. Şəhid ailələri parlament və prezident administrasiyası qarşısında dəfələrlə aksiya keçirdi və polis soruşturması ilə üzləşdi. Aksiyalar hələ də davam edir. Böyük Britaniyada izah edilməmiş sərvət sərəncamı çərçivəsində Azərbaycan Beynəlxalq Bankının keçmiş sədri, hazırda həbsdə olan Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyeva barədə istintaq başlanıldı və noyabrın 6-sı həbs edildi. Məlum olub ki, o Londonda təkcə bir ticarət mərkəzində 21 milyon dollar xərcləyib. Onun həmin şəhərdə 15 milyon dollar dəyərində evi, 10 milyon dollarlıq golf klubu, 42 milyonluq təyyarəsi var. 2 gün sonra keçmiş bankinin xanımı ev dustaqlığına buraxıldı.
Hacıbala Abutalıbovun baş nazirin birinci köməkçisi təyin edildikdən sonra Bakı şəhər icra hakimiyyəti başçısı vəzifəsi boş qalmışdı. İlham Əliyevin sərəncamı ilə bu vəzifəyə Eldar Əzizov təyin edildi. 19 illik rektor fəaliyyətindən sonra İlham Əliyev Abil Məhərrəmov vəzifədən uzaqlaşdırdı. Ardınca isə sabiq rektorun İspaniyada şərab biznesinin olduğu aşkar edildi. Onun dövlət əhəmiyyətli reislərlə İspaniyaya şərab apardığı müəyyən edildi.